Sənin kimi Allaha da günah eləyərlər. Sənin kimi Allaha da arxa çevirərlər. Niyə eləmişəm, heç özüm də bilmirəm. Bilirəm, bilirəm ki, əzaba layiqəm. Bilirəm, vallah bilirəm, cəhənnəmə layiqəm. Vallah deyirəm, bilirəm. Bilirəm, əzaba layiqəm. Bilirəm ki, əzaba düşməliyəm ki, pak olum. Əzaba düşməliyəm ki, təmizlənim. Amma mənim bir dərdim var, onu nəzərə al. Axı, mənim taqətim yoxdur sənin əzabına dözüm. Hətta Hüseyn də məni çağırsaydı, deyərdim, ağa, icazə ver, gedim, layiq deyiləm sənə. Səndən Allah gizlədib mənim pisliklərimi. Sən bilmirsən mən nə cinayətkaram. Sən ancaq sənə silah vuran yerdə görmüsən məni. Sən görməmsən mənim cinayətlərimi. Deyərdim, ağa, mənlə işin olmasın, icazə ver, gedim, pak olum, gəlim, pak şəkildə gəlim sənin yanıva, qayıdım sənə tərəf. Amma belə deyə bilmirəm, çünki özün deyirsən, sənin əzabına dözməyə göylərin taqəti yoxdur. Mən biçara necə dözüm? Mən biçara necə dözüm? Məni bəlalara salırdın ki, başa düşüm sənə möhtacam, bugün özüm gəlmişəm.